Salam, hörmətli müəllimlər. Bugünkü videoda biz təqdimat redaktoru dərsi ilə tanış olacağıq. İlk öncə şagirdlərə bugünkü dərsin süjet xətti barədə məlumat veririk. Daha sonra isə onları bugünkü dərsin planı ilə tanış edirik. Təqdimat redaktorunun əhəmiyyətini şagirdlərə başa salmaq məqsədi ilə slaytda verilmiş ardıcıllıqla şagirdlərlə müzakirə aparın. Şagirdlərlə birgə eyni informasiyanın hansı fərqli üsullarla göstərilə bilməsini müzakirə edin. Təbii ki, bunlar cədvəl, siyahı, sxem ola bilər. Şagirdlər bu elementlərlə artıq mətn redaktoru dərsindən tanışdırlar. Onlar verilmiş tapşırığı mətn redaktorunda cədvəl, siyahı və sxemdən istifadə edərək tərtib etməlidirlər. Burada məqsəd verilmiş alətlərdən istifadəni yada salmaqdır. Daha sonra isə şagirdlər təqdimat redaktoru məşğələ 1 adlı tapşırığa daxil olaraq verilmiş tapşırıqları yerinə yetirirlər. Tapşırıqların həlləri ilə siz növbəti slaytlarda tanış ola bilərsiniz. Lakin bu slaytlar yalnız müəllimlər üçündür, şagirdlərə göstərilmir. Fasilədən sonra şagirdləri dərsin ikinci hissəsinin planı ilə tanış edin. Daha sonra isə müəllim şagirdlərə təqdimat redaktorundan istifadə, eləcə də verilmiş elementlərdən, cədvəl, blok, sxem və siyahıdan istifadə qaydalarını şagirdlərə nümayiş elətdirir. Şagirdlərlə birgə müəyyən bir mövzuda təqdimat hazırlayın. Burada siyahının, cədvəlin, eləcə də blok, sxemin yaradılma qaydalarını şagirdlərə nümayiş etdirin. Bu qaydalar növbəti slaytlarda sizə kömək məqsədi ilə verilmişdir. Daha sonra isə şagirdlər ikinci tapşırığa daxil olaraq İstədikləri bir mövzuda təqdimat hazırlayırlar. Sonda isə bu təqdimatı bazaya yükləyirlər. Dərsin yekununda şagirdlərlə bugünkü dərsdə nələr keçdiyinizi bir daha yada salın. Onlara mətndən, siyahıdan, cədvəldən və blok sxemlərdən necə istifadə etməyi, izah etməyi xahiş edin. Beləliklə, bugünkü videomuz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.